والدخان. Deyirlər ki, siqaret çəkməyin hökmü nədir? ما يسمى بالدخان وهو التبغ. Tütün adlanan şey, istər köhnə, istərsə də yeni növləri, o cümlədən elektron ومنها siqaretlər olsun, السيجارة الإلكترونية. لا نشك biz heç bir في şübhə أن etmirik ki, شربه onun حرام çəkilməsi haramdır və caiz deyil. لا يجوز. لأن Çünki النبي صلى Peyğəmbər, الله عليه وسلم Allahın قال: salamı لا və ضرر salavatı onun ولا üzərinə ضرار. olsun, buyurmuşdu. ومن Zərər vermək də الحديث yoxdur, zərərə أنه لا يجوز zərərlə cavab للإنسان vermək də أن yoxdur. يضر نفسه Bu hədisin mənası budur ki, ولا أن insan nə يضر özünə غيره. zərər verə bilər, nə də başqasına. وقد Ağıl أطلق sahibləri العقلاء yekdilliklə bildiriblər ki, siqaret على çəkmək həm أن شرب insanın هذا özünə, الدخان həm də ətrafdakılara zərər verir. يضر الإنسان نفسه ويضر غيره. بل يذكر الأطباء Hətta həkimlər deyirlər ki, أن ana siqaret الجنين çəkirsə, في بطن ananın أمه bətnindəki körpə belə zərər görür. يتضرر إذا شرب الدخان عند أمه. وما دام ذلك Belə olduqda كذلك فإن zərərli الأصل şeylərin في hökmü المضار əsli etibarı التحريم ilə haramdır. وهذا الضرر Bu لا zərərin يشك əvvəl və ya فيه sonra ortaya çıxması fərq تقدم etməz. أو تأخر Zərər olduğu halda hökm وهو dəyişmir. أنواع كثيرة وقد يصل Üstəlik, إلى أن bunun növləri يسبب çoxdur və hətta ölümə qədər aparıb çıxara bilər. الموت. ثم Həmçinin bizə belə çatıb ki, tütün şirkətləri tütünü إنه içlik يبلغنا edilməzdən əvvəl spirt ilə üzərinə çiləyirlər. أن شركات التبغ ترشه بالخمر. حدثني بهذا مهندس Bunu mənə tütün كان يعمل şirkətlərindən في birində إحدى işləyən bir شركات mühəndis التبغ. danışdı. Mənim siqaretin haram olması ilə سمع bağlı bir كلمة çıxışımı لي eşidəndən sonra بتحريم شرب yanıma gəldi الدخان və dedi: فجاءني وقال أنا فلان "Mən filan كنت şirkətdə məsul مهندسا mühəndis idim مسؤولا və onlar həqiqətən في tütünü شركة كذا doldurmazdan əvvəl spirtlə çiləyirlər." وهم يرشون التبغ قبل حشوه بالخمر. فعلى كل Hər halda حال ما siqaret نشك çəkməyin haramlığı barəsində بحرمة heç bir شرب الدخان tərəddüdümüz yoxdur. والواجب على المسلم أن Müsəlmanın borcu يخلص odur ki, نفسه özünü bu bəladan من هذه qurtarsın və البلية ona وأن لا təslim يستسلم olmasın. لها.